Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız Demokratik İslahatlar Uğrunda Cəmiyyətinin sədri Oqtay Güləliyevdir. Oqtay bəy, xoş gəlmiş studiyamıza. Çox sağ olun. Salamlayırıq sizi. Oqtay bəylə biz QHT-lərin vəziyyəti barəsində danışacağıq. Oqtay bəy, son vaxtlar, belə deyək, belə bir fikir var ki, QHT-lərə qarşı, vətəndaş cəmiyyətinə qarşı ümumiyyətlə bir yumşalma hiss olunur. Siz öz üzərinizdə bunu hiss edirsiniz? Buyurun. Əvvəla belə bir aktual mövzuya diqqət yetirdiyinizə və məni dəvət etdiyinizə görə təşəkkür edirəm. Və doğrudan da yəni son zamanlar müəyyən proseslər yəni baş verir və mənə gəlir ki, ən yaxşı ifadəni də siz işlətdiniz ki, yumşalma ifadəsini. Bəzilər üçün yəni bu yumşalma prosesi var və gedir. Amma konkret sizin sualınızla bağlı qeyd etdim ki, şəxsən mən nə özümə, nə təmsil etdiyim təşkilatla bağlı hər hansı yumşalmanı yəni hiss etmirəm, çünki belə bir proses yoxdur. Yoxdur. Amma digərlərinə bağlı bu proseslər yəni ola bilsin ki, hər hansı formada gedir. Yəni bu başqa bir yəni təbii ki, mövzuya uyğun olsa da yəni başqa bir çərçivədən bağlasın məsələdir. Amma konkret olaraq mənimlə bağlı hər hansı bir yumşalmadan söhbət getmir. Amma məlumatlarda sizin adınız keçir. Bir çox təşkilatlarla yanaşı, eyni zamanda sizin də adınız keçir. O ki, yəni sizə qarşı cinayət işi qapadılıb və yaxud da ki, digər belə deyək, sərhəd gedib-gəlmələrində problem olmamalıdır sizinlə bağlı. Və mən istəyərdim bütün bunlar barəsində özünüz ətraflı məlumat verəsiniz. Bunlar götürülübmü doğrudan? Qətiyyən, yəni heç biri götürülməyib və mənimlə bağlı ümumiyyətlə hər hansı bir addım atılmır, belə deyək. Məlum 2012-ci ilin deməli iyun ayı aprel ayında açılmış cinayət işi ilə bağlı yəni belə deyək ki, istintaq sanki dondurulub və heç bir istintaq hərəkəti aparılmır. Konkret sizə qarşı açılmış cinayət işi? Bəli, konkret mənə qarşı açılmış cinayət işi, cinayət məcəlləsinin 220.2-ci maddəsi ilə açılmış cinayət işi ilə bağlı. Bilirsiniz ki, mən deməli həbs həyatı yaşadım. Ondan sonra deməli azadlığa çıxdım, amma üzərində olan cinayət işi deməli saxlanıldı. Eyni zamanda ölkədən çıxışla bağlı məsələdən bağlı siz sual verdiniz. Mən iki dəfə deməli buna pasport idarəsi deyirlər, qeydiyyat və miqrasiya başdarəsi adlanır səfirimiz adı. Müraciət elədim və hətta rusum da ödədim ki, yəni mən deməli xarici pasport alım. Amma təəssüflər olsun ki, hər ikisində mənə rədd cavab verildi və bildirildi ki, sizin üzərinizdə deməli açıq cinayət işi var və məhkəmənin qərarına sizin ölkədən çıxışınız yasaqdır. Və belə olan tədqiqdə əgər mənim ölkədən çıxışım yasaqdırsa, mənim necə deyərlər, sərhəd buraxılış məntəqəsindən keçməyimə problemin olmaması ilə bağlı deyilənlər nə dərəcədə məntiqlidir? Yəni məlumatları yəqin özünüz oxumuşdunuz. Əlbəttə, mən məlumatları oxuyuram, izləyirəm, görürəm. Həmin məlumatlarda konkret sizin haqqınızda nə yazılmışdı və siz onlara nə cavab verərdiniz? Yəni, mənimlə bağlı yayılan məlumatlarda da sizin dediyiniz kimi qeyd olunurdu ki, mənim, yəni konkret olaraq Oqtay Gülaliyevin ölkədən deməli, çıxışı ilə bağlı qadağa götürülüb, yəni sərhəd keçid məntəqəsində heç bir problem yoxdur. Amma mən yenə deyirəm ki, əgər mənə pasport verilmirlərsə, bu necə ola bilər ki, mənim ölkədən çıxışım götürülsün və hətta ölkədən çıxışımla bağlı problem olmasın. Digər tərəfdən, axı mənim üzərimdə açıq cinayət işi var, məhkəmənin qərarı var. Məhkəmənin qərarı ilə mənim ölkədən çıxışıma yasaq qoyulub və məhkəmənin qərarı ilə mən polis nəzarəti altında olmaqla ev tutsaqlığı, yəni qərarı qüvvədədir. Axı bu qərar ləğv olunmayıb və hətta ləğv olunubsa, hər halda mənə məlumat verilməli, mən məhkəməyə dəvət olunmalıyam. Yəni bu məhkəmə səviyyəsində olubsa, yəni bu qərar da məhkəmənin qərarından ləğv olunmalıdır. Yəni bunlar heç bizə baş verməyib. Əksinə mənim etdiyim müraciətlərdə qeyd olunur ki, sizinlə bağlı deməli cinayət işi var. Hətta bəzi şablon məktublarda qeyd olunur ki, cinayət işi ilə bağlı zəruri tədbirlər həyata keçirilir. Amma mən bilmirəm bu zəruri tədbirlər hansı tədbirlərdir. Yalnız onu bilirəm ki, yəni üzərində polis nəzarəti var və onlar da sağ olsunlar öz vəzifələrini yerinə yetirirlər. Əvvəl deməli mən hər həftə 38-ci polis bölməsinə gedib qol çəkirdim. Amma sonrakı müddətdə biraz başqa formada oldu, sahə müfəkkilinə tapşırdılar, yəni o nəzarət edir və mən gündəlik evdəyəm. Gündəlik olmasa həftəlik görüşürük, tez-tez görüşürük və görür ki, mən evdəyəm, yəni heç ara getməmişəm, heç ara getmək belə deyək ki, cəhdim də yoxdur. Amma hesab edirəm ki, təbii ki, bütün bunlar hamısı qanunsuzluqdur və bütün bunlar eyni zamanda təbii ki, bizim fəaliyyətimizlə bağlı məsələlərdir.
və eyni zamanda bilirsiniz ki, təkcə bu müəllimlə məhdudlaşmır, digər insanlara qarşı da proseslər həyata keçirilir. Maraqlıdır. Bax, sizin üstünüzdə bu proseslər olduğu niyə adınız həmin məlumatlarda keçsin? Yəni, nə məqsəd güdə bilər həmin məlumatlarda adınızın keçməsi? Doğrusu, bu suala cavab vermək biraz çətin məsələdir. Həm də mənə ki, bu sualı mənim adım o siyahıda yazanlar və bunu ictimailəşdirənlərdən sormaq daha doğrulardı. Çünki bu məlumatı mən yaymamışam. Və doğrusu deyim ki, mənə bununla bağlı deyiləndə və məlumatları oxuyanda mən təəccübləndim. O mənada ki, axı bununla bağlı hər hansı bir addım atılmır. Və bu nə üçün bu addımlar atıldı? Mən gəlir ki, bütün bunlar hamısı bilirsiniz ki, Azərbaycanın mədəni sənayesinin şəffaflıq təşəbbüsü çərçivəsində götürdüyü öhdəliklər və eyni zamanda keçən ilin aprel ayının 15-də ölkəmizin 100 statusunun aşağı salınanda deməli, hökumət qarşısında qoyulmuş islahıcı tədbirlərin həyata keçirilməsindən irəli gələn məsələlərlə bağlı idi. Və eyni zamanda bu biraz da yəni həm də bizim bu ümumi yığıncaq ərəfəsində bir fəallaşma idi. Mən düşünürəm ki, bir müəyyən bir mesajlar idi. Amma bütün bunlara baxmayaraq, mən bir daha deyirəm ki, yəni bu məlumatlar yanlış məlumatlar idi və sonra yanlışlığı ortaya çıxdı. Tək mən deyiləm, mənim kimi deməli xeyli sayda insanlar hakimiyyətin yaratdığı bu süni problemlərdən əziyyət çəkirlər. Qəbul etdi mi hakimiyyət və yaxud da ki, həmin siyahını tərtib edənlər? Onlara müraciət etdiniz yəqin ki, bu məlumatlar səhvdir, mənə qarşı heç bir belə deyək, yumşalma və yaxud da ki, sərhəd keçid problemi açıla bilməz deyə, açılmayıb deyə. Müraciət etdinizmi? Təbii ki, mən araşdırdım, dərhal müraciət elədim. Bununla bağlı mənim deməli, mətbuatda açıqlamalarım getdi, yəqin tanışsınız və orada bildirdim ki, bu məlumatlar həqiqəti əks etdirmir, həqiqətə uyğun deyil və eyni zamanda belə deyək ki, reallığı əks etdirmir və ümumiyyətlə bu istiqamətdə hər hansı bir addımın atılmasından söhbət gedilməz və ümumiyyətlə cəhdlər də yoxdur. Yəni, əgər bunlar yoxdursa, bu məlumatlar niyə ortalığa çıxır, niyə deyilir, mən doğrusu hələ tam mənə çatmayıb, mənə aydın deyil, belə deyək. Hesab edirəm, yəni bunu qoyaq o insanların öz babalının boyunda. Digər QT-lərdə də vəziyyət dediniz ki, o qədər də yaxşı deyil. Hansı problemlər var qeyri-hökumət təşkilatlarının bugünlərim? Çünki son dövrlər, bayaq qeyd etdiyimiz kimi, ancaq yumşalmadan söhbət gedir və yumşalmanın olduğu barəsində söhbətlər gəzir. QT-lərin problemləri hələ həll olunmayıb. Mən burada bir məqamı aydınlaşdırmaq istəyirəm. Buyurun. Bilirsiniz ki, bizimlə bağlı problemlər daha çox mədəni sənayesində şəffaflıq təşəbbüsü və təşəbbüsün Azərbaycanda aparıcısı olan tərəflərdən biri QT koalisiyasına üzv olan təşkilatların problemlərindən danışılırdı və burada bu müəyyən bir deməli hissələrə bölünmüşdü. Fürsətdən istifadə mən burada bir məqamda qeyd eləmək istəyirəm. Hesab edirəm, bu da bir aydınlıq olar. Bəziləri, yəni bizim problemləri konkret olaraq mənim, eləcə də koalisiyanın digər üzvü olan və bugün həbs həyatı yaşayan Asif Yusifli, Fuad Qəhrəmanlının həbslərini deyək ki, mədəni sənayesinin şəffaflıq təşəbbüsünün heç bir aidiyyatı olmadığını bildirirlər. Mən bu fikirlərlə razı deyiləm. Əvvəla ona görə ki, konkret olaraq mənim həbsim 2012-ci ildə Kürd daşqınları ərəfəsində oldu və biz Kürd daşqınlarının nəşrən adının qaldırılması ilə bağlı ayrılan vəsaitlərdə korrupsiya hallarına yol verildiyini bildirdik və bununla qədər bizim bir neçə hesabatlarımız oldu. Və biz hesabatlarda konkret olaraq evlərin tikilməsində, digər infrastruktur deməli, işlərinin görülməsində yol verilən şişirdilmiş korrupsiya layihələrini açıq rəqəmlərlə göstərdik. Və eyni zamanda bilirsiniz ki, bu vəsaitlərin bir xeyli hissəsi dövlət büdcəsinə daxildir. Təbii ki, bu Azərbaycan iqtisadiyyatının əsasını neft gəlirləri təşkil edir, neft gəlirlərlə bağlıdır. Və bizim koalisiyonda məqsədi mineral ehtiyatların hasilatına əldə olunan gəlirlərin tam həcmdə dövlət büdcəsinə çatması və onların səmərəli xərclənməsində ictimai nəzarət həyata keçirməkdir. Yəni, mən bu funksiyanın yerinə getirilməsi zamanı əsaslı ittihamlara məruz qalıb həbs olunmuşam. Və digər tərəfdən mən həbs olunanda mənim qarşıma bizim koalisiyanın jurnalını qoydular, şəffaflıq jurnalı və dedilər ki, siz burada hökuməti, dövləti, hakimiyyəti korrupsiya ittiham edirsiniz. Və belə bir bizim polemikamız oldu istintaqın gedişində. Mən bunu onlara görə xatırlatdım ki, bəzi insanlar bizim problemləri biraz ayırmaq, biraz fərdləşdirmək istəyir, başqa müstəviyyə çatmaq istəyir. Eyni zamanda Asif Yusif və Fuad Qəhrəmanı ilə bağlı da oxşar mənzərə var.
Yəni Azərbaycan MŞT-də üzvlük statusu ona görə aşağı salınıb ki, həm də burada vətəndaş cəmiyyətinin problemləri var. Əgər bu problemlər həll olunmursa, Azərbaycanın bu statusa qaytarılması çox çətin olacaq və xüsusən də qanunvericilə edilən məhdudlaşdırıcı dəyişikliklərin aradan götürülməsindən söhbət gedir burada. Və mən düşünürəm ki və hesab edirəm ki, bu istiqamətdə bəzi qeydlərin problemlərin həlli istiqamətində xüsusən kali sözlərinin problemlərin həlli istiqamətində atılan addımlar kosmetik xarakteri daşıyır. Bu, fundamental şəkildə problemin həll olunması deyil. Çünki fundamental şəkildə problemin həll olunması üçün ilk öncə siyasi iradə lazımdır və bu siyasi iradə də birinci növbədə qanunvericilik sahəsində tətbiq olunmalıdır. Əgər o qanunvericilikdə həmin məhdudlaşdırıcı addımlar qalırsa, bu günləri dondurulan, açılan, dayandırılan cinayət işləri, bank hesabları sabah çox asanlıqla başqa bir formada qapadıla bilər. Və mənə gəlir ki, hələ qanunvericilikdən deməli dəyişikliklərdən qaldırması belə bu sahədə problemin tam həll olunucusu rəyini yarada bilməz. Amma hesab edirəm, bu daha tutarlı və daha ciddi addım ola bilər. Eyni zamanda adını çəkdiyim insanların da həbsi yəni bu ümumi vətəndaş cəmiyyətinin problemlərindəndir. Məsələn, konkret olaraq bizim koalisiya üzvü Qarabağ qazisi Asif Yusufun mən Ali Məhkəməsində yaxında verilən kasasiya şikayətinə bağlı iştirak etdim. Məlum olur ki, bununla əlaqədar nə zərər çəkən var, nə şikayətçi var, nə də ortada deyək ki, maddi ziyan var. Yalnız deyək ki, müəyyən siyasi mülahizələr əsasında insana 7 il yarım iş verirlər, sonra onu deyək ki, dırnaq içində hörmət edib 6 ilə endirirlər və bu günlər o belə deyək ki, bu çətin vəziyyətdə, yəni həbs həyatı yaşayır. Eləcə də ki, Fuad Qəhrəmanlı Facebook sosial şəbəkəsində yazdığı fikrə görə, ifadəyə görə bu günləri deməli həbs olunur və həm də bizim apardığımız araşdırmalara görə Fuad bəyin orada yazdığı fikirlərə də sonradan deməli onun Facebook profili ələ keçirilərək orada müəyyən deməli başqa məlumatlar yerləşdirilib. Onun deməli o çağırışının deyək ki, yazısının çağırış halında statusunun ağırlaşdırılması istiqamətində deməli ittihamı tərtib etmək üçün, saxta ittiham tərtib etmək üçün. Və sualınızla bağlı qeyd edeyim, həm də mən burada bir məqamda istəyirəm deyim. Çox təəssüflər olsun ki, bu günləri Azərbaycanda bəzi QHT nümayəndələri onlara verilən səlahiyyətdən istifadə edib özlərini prokuror kimi aparırlar, prokuror kimi danışırlar və daha çox hakimiyyətin nümayəndəsi kimi danışırlar. Və mənim bugün azadlıqda olmağımı İlqar Məmmədovla eyniləşdirilər ki, bunlar eyni maddə üzrə ittiham olunurlar. Hələ İlqar Məmmədov həbsdədirsə, başqa birisi azadlıqdadırsa, bu buna görə şükür etməlidir. Açıq danışaq, bu bizim verilişimizdə olub həmin söhbət. Bu söhbəti Konstitusiya Araşdırmaları Mərkəzinin rəhbəri və Prezident yanında QHT-ləri Dövlət Dəstəyi Şurasının Hüquq Komissiyasının üzvü, sədri səhv etmirəmsə, Əlməmməd Nuriyev demişdi bu fikirləri. Bu kimin deməsindən asılı olmayaraq mən bu fikirləri tez-tez eşidirəm, amma həmin insanlara bir aydınlıq üçün bir məqam qeytmək istəyirəm ki, əvvəla tanış olmaq lazımdır ki, İlqar Məmmədov mənə qarşı açılan cinayət işləri tamamilə fərqli maddələrdir. Düzdür, oxşar maddələrdir. Yəni, İlqar Məmmədova qarşı cinayət məcəlləsinin 220.1-ci maddəsində cinayət işi açılıb, iştirakçıların təşkili və təşkilatçılıq. Amma mənə qarşı açılan cinayət işi isə cinayət məcəlləsinin 220.2-ci maddəsi iləndir. Bu, ixşaşlara çağırışdır. Yəni, məni konkret olaraq, deməli, Şirvan şəhərində yerləşən Kür çayda körpünü dağıtmaq, yolu bağlamaq, maşınları yandırmaq, Kür çayının qarşısını kəsmək və belə deyək ki, bu sayda yəni, insanları hansısa bir ixşaşlara çağırışla ittiham edirdilər. Təbii ki, absurd bir ittihamdır. Və hesab edirəm ki, İlqar Məmmədova qarşı irəli sürülən ittihamlar absurddur. Yəni, bunlar fərqli bir şeylərdir. Eyni zamanda, deyək ki, özünü vətəndaş cəmiyyətində hiss edən şəxslər birincisi heç kimin həbsinə, deyək ki, çalışmamalıdır və bunun kim hansısa bir uğursuz və acı bir nəticə ilə müqayisə etməməlidir və eyni zamanda bunun üçün, belə deyək ki, başqa məqsəd etməməlidir. Yəni, sadəcə müqayisə aparıldı və deyildi ki, eyni maddə üzrə İlqar Məmmədov həbsdədir, amma Oqtay Gürəliyev həbsdə deyil. Təxminən bu məzmunda... Sadəcə bir kiçik bir ayrım üçün bunu dedim. Yəni, mən bunu çox dayanmaq da istəmirəm burada. Sadəcə demək istəyirəm ki, yəni bu günlər vətəndaş cəmiyyətinin kifayət qədər problemləri var. Elə İlqar Məmmədovun həbsi də bu problemin bir tərkib hissəsidir. Çünki biz İlqar Məmmədovu daha çox vətəndaş cəmiyyətinin nümayəndəsi kimi tanımışıq. Və bu gün də mən şəxsən onu elə tanıyıram və elə qəbul edirəm.
və digərlərlə bağlı. İlqar Məmmədov real hərəkatının sədridir. Bəli, bu günlər sədridir, amma biz onu həbsə qədərki dövrdə daha çox vətəndaş cəmiyyətinin nümayəndəsi kimi tanımışıq. Söhbət nədən gedir? Sizin sualınızla bağlı mən həm də qeyd edeyim ki, bəli, bu günləri təkcə bizim koalisiyanın üzvü olan yox, eyni zamanda koalisiyanın üzvü olmayan xeyli sayda insanların problemləri var. Bəli. Əvvəla onu qeyd edək ki, bayaq da toxundu ki, bu günləri qanunvericilikdə kifayət qədər boşluqlar və son illər məhdudlaşdırıcı dəyişikliklər edilib. Yəni, bunun özü birbaşa imkan vermir ki, bugün azında qeyri-hökumət təşkilatları normal fəaliyyət göstərsinlər. Digər tərəfdən bilirsiniz ki, Azərbaycanda donor təşkilatlar ölkədən çıxarılıb və bu günləri beynəlxalq donor təşkilatlar yox səviyyəsindədir. Əgər donor təşkilatlar yoxdursa, o Azərbaycanda müstəqil qeyri-hökumət təşkilatlarının fəaliyyəti sual altına düşür. Və bugün xeyli sayda bizim qeyri-hökumət təşkilatları və onun nümayəndələri, özə fəal kəsim nümayəndələri ölkəni tərk etmək məcburiyyətində qalıblar. Və başqa bir problem bugünləri bilirsiniz ki, qeydlərin qeydiyyat problemi var. Bəli. Qeydiyyat problemi var və elə məlumat üçün deyim ki, mənim deməli rəhbəri olduğum Demokratik İslahatlar və İctimai Birlik artıq 17 ildir ki, dövlət qeydiyyatına alınmır və biz 10 dəfə Ədliyyə Nazirliyinə bununla bağlı müraciət eləmişik. Eləcə də qeydlərin digər problemləri var. Yəni, bu günləri qeyri-hökumət təşkilatlarının fəaliyyətinə göstərilən münasibət onların normal fəaliyyət göstərməsini əngəlləyir, imkan vermir. Sualınızla bağlı isə bildirim ki, təbii ki, digər təşkilatlar var. Bu yaxında biz hal-hazırda məlumat üçün qeyd edəyim. Elə sizin də, mənim də üzv olduğumuz deməli, sivil toplum platforması bununla əlaqədar müəyyən bir hesabat hazırlayır və məlum olur ki, elə bizim platformanın üzvü olan və yaxud da ki, vətəndaş cəmiyyətində digər sahədə fəaliyyət göstərən təşkilatların da deməli, bu problemləri var. Onların üzərində bank hesabları var, arayış ala bilmirlər, sonra layihələrini həyata keçirə bilmirlər. Amma siz dediniz ki, səmimiyyətinə inanmırsınız, yəni bu işlərin səmimi getdiyinə görüntü xarakterli olduğunu bildirirsiniz, səmimi olduqlarına inanmırsınız, amma Əl-Məmməd bəy iddia edirdi ki, bütün bu işləri biz kökündən həll etməyə çalışırıq və bütün məlumatları toplamağa çalışırıq. Hətta mənim həmin o verilişdən sonra mənim Facebook profilimdə bəzi QHT nümayəndələri, vətəndaş cəmiyyətinin üzvləri öz məlumatlarını paylaşırlar və Əl-Məmməd bəyə müraciət edirlər ki, bax, onların da problemlərini diqqətə alsın və Əl-Məmməd bəy də onlara çox normal şəkildə cavablandırır və onları diqqətə aldığını qeyd edir ki, və bütün bu məsələləri araşdıracaq. Bəlkə, Əl-Məmməd bəy yeri gəlmişin həmin verilişdə onu da söylədi ki, yəqin ki, baxmışsınız, kimin nə problemi varsa şəxsən bizə müraciət eləsin, çünki biz bütün bunları kökündən həll etməyə çalışırıq. Bəlkə, hamılıqla bütün QHT-lər müraciət etsələr bu problemlər həll olunacaq. Nə düşünürsünüz? Tək ki, müraciətlə problemlər həll olunsunlar. Yəni, bu problemləri hökumət yaradıb. Hökumət kimə hansı problem yaradıb, çox gözəl bilir. Və istəsə, bu problemləri çox asanlıqla həll edir. Təbii ki, mən bəzi şəxslərin bu istiqamətdə fəaliyyətinə kölgə salmaq niyyətindən çox uzağa və konkret olaraq adını çəkdiniz və çəkmədiniz insanlar ola bilsin ki, səmimi şəkildə bu problemlərin həllində maraqlıdırlar. Yəni, biz də istəyirik ki, problemlər həll olunsun, güya problemin həll olunmasına kim maraqlıdır ki? Amma mən yenə deyirəm ki, bu problemlərin həll olunması birbaşa hakimiyyətin siyasi iradəsindən asılıdır. Onu, əgər o siyasi iradə yoxdursa ortalıqda, onu ayrı-ayrı fərdlər həll edə bilməz. Və yaxud da ki, o siyasi iradə ayrı-ayrı fərdlərə ora qədər mandat verir ki, müəyyən sərhəddə qədər, müəyyən nöqtəyə qədər, oradan o tərəfə o problemlərin həllinə heç kimə imkan verilmir. Bunun üçün yüksək səviyyədə siyasi iradə olmalıdır. Siyasi iradə o zaman olacaq ki, üzr istəyirəm, birinci növbədə qanunverici edilən məhdudlaş dəyişikliklər aradan qaldırılsın. Yeri gəlmişin qanunvericiliklə bağlı, kimin nə narazılığı varsa müraciət etsin, dedi. Biz bütün bu məsələləri araşdırırıq. Əl-Məmməd bəydən statları gətirirəm mən. Siz deyirsiniz ki, siyasi iradə, hakimiyyətin siyasi iradəsi varsa bütün bu məsələləri həll eləsin. Yoxlamağa dəyməzmi, sınamağa dəyməzmi? Yəni, mənə gəlir ki, həmin şəxslər və eyni zamanda digər problemi olan şəxslər bununla ilə qədər dəfələrlə dövlət qurumlarına müraciət ediblər. Və həmin şəxslər, məsələn, fərzək ki, mən ad çəkmək istəmirəm, amma lazımdır ad da çəkə bilərik. O insanlar və onların təşkilatları ölkədə kifayət qədər tanınmış təşkilatlar, tanınmış insanlardır. Və onların, deyək ki, bir çoxu hüquqşünasdır, vəkildir. Bəli. Onlar təbii ki, bunlara qədər nəinki dövlət qurumlarına, məhkəmə qədər müraciət ediblər. Və bu problemlər üzdə olan problemlərdir. Və bunun həll olunması üçün mənə gəlir ki, zərər çəkənlər tərəfindən kifayət qədər addımlar atılıb. Əsas addım hakimiyyət tərəfindən atılmalıdır.
Və bunun üçün də istər qanunverici deməli dəyişiklik edilməsidir, istər digər o məhdudlaşdırıcı addımlardan qaldırılmasıdır və qeydlərin normal fəaliyyət göstərməsi şərtinin yazılmasıdır. Bu səlahiyyət hakimiyyətin əlindədir. Bu səlahiyyət ayrı-ayrı fərdlərin və belə deyək ki, qeydi rəhbərlərin əlində deyil. O baxımdan mən düşünürəm ki, addımı hakimiyyət atmalıdır və hakimiyyət bu problemin həllində yüksək səviyyədə və daha ciddi iradə nümayiş etməlidir. Ola bilərmi ki, hakimiyyətin tərkibində kimsə bu məsələlərin həllinin tərəfdarı deyil və bütün bunlara maneə yaratmağa çalışır və bəlkə də dövlət qurumlarında sizin müraciət elədiyiniz şəxslər də həmin o insanın belə deyək, adamlarıdır ki, bu müraciətlərin gedib vaxtında yerinə çatmasının qarşısını əngəlləyir. İndi ikinci bir şans verilir ki, hüquq komissiyası bütün bu məsələləri araşdıracaq və konkret olaraq hamının problemlərini həll etməyə çalışacaq. Ola bilər. Yəni mən istisna etmirəm. Ola bilər yəni sizin dediyiniz yəni məsələlər olsun. Bəlkə də bu məsələ bunların olması daha realdır, daha görünür. Amma mən yenə onu vurğulayıram. Yəni biraz söhbətimiz əvvəl başqa cür keçdi. Amma mən qeyd etmək istəyirəm ki, bu istiqamətdə, yəni problemin həlli istiqamətində bəzi insanlar görəvi olan da, olmayan da fəaliyyət göstərir, müəyyən təşəbbüslər göstərirlər və biz onlara kölgə salmır, əksinə təqdir edirik. Amma deyirik ki, bu təşəbbüslərlə yanaşı, problemlərin köklü həlli hakimiyyətin siyasi iradəsindən asıldı. Bəli. Birbaşa olmalıdır ki, və bu problemlər həll olsun. Yoxsa bilirsiniz, yəni baxın, bu qədər addımlar atılır, amma problemlər hələ də həll olunmur. Hələ də açıq qalır və qeydi sektoru sıxılır, vətəndaş cəmiyyəti o deyək ki, burulğandan, bataldan çıxa bilmir. Siz yəqin fərqindəsiniz ki, biz hələ 2012-ci il, 2013-cü səviyyəsinə qayıda bilməmişik. Heç 2014-cü səviyyəsinə qayıda bilməmişik. Bəli, bəli. Son 2 ildə vətəndaş cəmiyyəti çox böyük basqılar gördü. Və hələ bu proses hələ dayansa da, amma Türklər demiş ki, yıprandı. Yəni paramparça oldu. Əlbəttə yıprandı. Mən deyərdim ki, belə deyək də bir burulğana salındı və bir bəlkə iflas həddinə gətirildi. Bəli. Və indi vətəndaş cəmiyyətinin özünün bərpasından söhbət gedir. Yəni bu ayrı-ayrı təşkilatların, insanların çiynində bu vətəndaş cəmiyyəti bu gün görünür Azərbaycanda. Bu var. Bütün bu müqavimətlərə, bütün bu repressiyalara baxmayaraq, yəni bu vətəndaş cəmiyyəti deyək ki, sıradan çıxmadı, özünü saxlaya bildi. Amma onun inkişafı, onun əvvəlki vəzifəsinə qaytarılması üçün, yəni mənə elə gəlir ki, ciddi addımlar atılmalıdır və bu addımların nəticəsində bayaq mən atımın dəfələrlə qeyd edirəm bizim verilişdəki, bu verilişdəki, yəni siyasi iradə olmalıdır. Qanunvericiliyə deməli əlavə edilmiş o məhdudlaşdırıcı deməli maddələr qaldırılmalıdır. Donorlara çıxış imkanları asanlaşmalıdır və eyni zamanda digər islahat yönümlü addımlar atmalıdır. Qeydlərə olan baskılara son qoyulmalıdır. Bu günləri ictimai komitələr yaranır müəyyən nazirlərin tərkibində. Ora həqiqi vətəndaş cəmiyyəti nümayəndələri seçilməlidir. Eyni zamanda digər başqa addımlar atılmalıdır ki, yəni bu proseslər daha şəffaf, hesabatlı və təkmil inkişafa doğru geçsin. Azərbaycan açıq hökumət tərəfdaşlığı beynəlxalq təşəbbüsündən belə deyək, status aşağı salındı, qeyri-aktiv statusuna salındı və bundan əvvəl də eyni aqibəti biz mədən sənayesində Şəffaflıq Təşkilatı Beynəlxalq Təşəbbüsündə yaşamışdıq. Bir il bundan əvvəl Azərbaycanın vəziyyəti statusu qeyri-aktiv statusuna salınmışdı. İndi isə qeyd elədik açıq hökumət tərəfdaşlığında və bundan sonra sentyabrda Mədən Sənayesində Şəffaflıq Təşkilatında Azərbaycanın orada qalıb qalmaması söhbəti diqqət çəkir. Yəni bu da narahat edici məqamlardan biridir. Ola bilsin ki, hakimiyyət də başa düşür ki, hakimiyyətdə olanlardan da kimsə başa düşür ki, bu həm də Azərbaycanın xeyrinə deyil. Ona görə də bu addımları atmaq istəyir. Yəni artıq ola bilərmi ki, kimlərsə siyasi iradə ortaya qoysun? Bilirsiniz, əslində siz çox düz qeyd edirsiniz. Yəni bu addımların atılması ki var Azərbaycanın beynəlxalq qurumlarda belə deyək sıxışdırılması və statusun aşağı salınması. Mən düşünürəm ki, bu nə Azərbaycan vətəndaş cəmiyyətinə sərf eləmir, nə də hökumətə sərf eləmir. Həm nüfuz baxımından, həm imic baxımından, əlaqə baxımından, inkişafın və s. və əlaxır. Və o baxımdan mən düşünürəm ki, yəni burada müəyyən addımlar atılmalıdır. Konkret olaraq addımlarda hakimiyyət atmalıdır. Yəni bu beynəlxalq qurumlar, adını çəkdiyiniz qurumlar nə istəyir hökumətdən? Onu istəyir ki, Azərbaycanda vətəndaş cəmiyyətinin inkişafına şərait yarat. İnsanları ictimai siyasi baxışlarına görə vətəndaş cəmiyyəti nümayəndələrini həbs etmə, təqib etmə, ölkədən dərgin salma.
qanunvericiliyə məhdudlaşdırıcı deməli dəyişikliklər etmə. Çox sadə bir tələblərdir. O tələblər ki, bunlar beynəlxalq hüququn deməli tərkib hissələridir. Vətəndaş cəmiyyəti anlayışının, fəlsəfəsinin əsas atributlarıdır. Birinci, ikinci hərfləridir. Yəni o baxımdan mən düşünürəm ki, Azərbaycanın beynəlxalq qurumlarda yerinin möhkəmlənməsi və itirilən mövqelərin bərpası üçün hökmən bu addımlar atılmalıdır və ilk növbədə vətəndaş cəmiyyətinin problemləri həll olunmalıdır. Siz görürsünüz, məsələn, mədəniyyət sənayesində şəffaflıq təşəbbüsü çərçivəsində Azərbaycanın üzvlük statusu niyə aşağı salındı? Əsas tələblərdən biri vətəndaş cəmiyyətinə olan baskılardır. Bəli. Qanunverici edilən məhdudlaşdırıcı deməli dəyişikliklərdir, addımlardır. Eyni zamanda açıq hökumət tərəfdaşlığı proqramında deməli atılan addım da sırf elə bununla bağlı məsələ idi. Yəni ona görə mən deyirəm ki, bilirsiniz, yəni Azərbaycan bizim ümumi evimizdir. Azərbaycan bizim vətənimizdir. Biz harda olursa olsun orada Azərbaycanı təmsil edirik və biz istərdik ki, harda olmasından asılı olmayaraq vətənimiz, millətimiz, dövlətimiz adına adı harda varsa orada pozitiv deməli mesajlar olsun, pozitiv qərarlar olsun. Və bunu da mən bir daha qeyd etmək istəyirəm ki, bunun da məsuliyyəti daha çox Azərbaycanda indiki mövcud hakimiyyətdən asılıdır. Çünki səlahiyyət onlardadır, qərar verici orqan onlardadır və ən azından bu addımların atılması zəruridir. Və hesab edirəm, bu addımların atılması hakimiyyətə problem yaratmır və yaratmayacaq da. Baxın, son illər bu qədər vətəndaş cəmiyyətinə qarşı repressiya həyata keçirildi. Amma bunlar hakimiyyətə axı deyək ki, təpki və hansısa bir ziyan gətirmədi və son zamanlar fərz edək ki, bu devalvasiya ilə bağlı müəyyən narazılıq oldu və hətta ölkənin başqa ciddi problemləri ortaya çıxdı. Məlum oldu ki, bu hakimiyyət üçün problem, maniyyə, hədəf vətəndaş cəmiyyəti deyil. Əslində, vətəndaş cəmiyyətinin olmaması xalqla, kütlə ilə hakimiyyət arasında bir körpünün olmaması deməkdir. O baxımdan mən düşünürəm ki, güclü dövlətlər o yerdə olur ki, orada güclü vətəndaş cəmiyyəti olur. Bu baxımdan da hesab edirəm ki, həmi dövlətçilik baxımdan, həmi milli maraq baxımdan Azərbaycanda vətəndaş cəmiyyətinin güclənməsi bütün tərəflərə lazımdır və sərf eləyir. Ümid edirik ki, belə də olacaq və hökumət də bunu başa düşəcək ki, Azərbaycanda güclü vətəndaş cəmiyyətinin olması həm də onların işinin xeyrinədir və onların şəffaflığının artırılmasının və eyni zamanda onların gördüyü işlərin tam olaraq üzə çıxmasının xeyrinədir və ən azından buna görə də onlar bundan sonra çalışacaqlar ki, vətəndaş cəmiyyəti bundan sonra ayağa qalxsın. Hansısa bir şuraların yaradılması ilə deyil və həqiqi müstəqil vətəndaş cəmiyyətinin yaradılması ilə və yaxud da ki, onların inkişafına hansısa bir töhfə verilməsi ilə. Təşəkkürümü bildirəm, Oqtay bəy. Gəldiyiniz üçün və fikirlərinizi bildirdiyiniz üçün. Qonağımız Demokratik İslahatlar Uğrunda cəmiyyətin sədri Oqtay Güləliyev idi. Biz vətəndaş cəmiyyətinin durumu barəsində danışırdıq. Növbəti görüşlərə dək salamat qalın.